54 ve 69 74 SMS ünvanımız suallarınız için açıldım. Hatırladıram ki eğer bir tamaşaçımız, her hansı bir tamaşaçımız reseptler diyerken ele bir resept diyebilir ki o resept bizim hekimlerin hoşuna gelsin, yani beğenilsin ve o resept demek olar ki mesela çok geniş yayılmamış bir resept olsun veyahut da çok değerli bir resept olsun, o zaman hemen resept çare jurnalında, Herbaflora jurnalında, çare rubrikasında derci olunacak ve hemen insanda 3 ay müddətinə demeli pulsuz olarak bizim fitoklublardan hemen jurnalı, yani Herbaflora jurnalını elde edebilir. Diğer tamaşaçılarımız için de hatırladıram ki, Herbaflora jurnalını elde etmeyi bir kadar yazırsınız ki, çetin olur ya, elde edebilirsiniz. Bunun için siz böyle bir nömrə deyelim, 012-437-28-10 012-437-28-10 nömrəsində zəng vurmaqla siz Herbaflora jurnalına həm abunə məsələlərini, həmçinin də Herbaflora jurnalının evə çatdırılma məsələlərini söhbət edib həll eləyə bilərsiniz. Qaldı ki, bizim telefonlarımız yenə də xatırladıram açıqdır və SMS nömrəmiz isə 6974 açıqdır. Elə istəyirəm ki, bir SMS ile söhbətimizi başlayaq. Yazır ki, kartof şirəsinin əhmiyyəti və içmək qaydasını dəqiq deyin. Açığın deyim ki, kartof şirəsi müxtəlif xəstəliklərdə daxilə qəbul olunur. Hətta bunu Rus jinşeni də adlandırırlar bəzən. Deyirlər ki, Rus jinşeni, yəni jinşen qədər dəyərli bir meyvədir, tərəvəzdir. Və kartofun da özdə şirəsi bir çox hallarda hətta profilaktika məqsədi ilə də daxilə qəbul oluna bilər. Bir qədər indi hər adam bunu içə bilmir, biraz dadı orada xeyli dərəcədə fərqli dadı var, hər adam qəbul eləyə bilmir. Amma yarım stəkandan başlamış, bir stəkana qədər gündə kartof şirəsi qəbul eləmək olar. Təkcə şəkər xəstəlikləri ilə bağlı bir balaca burada problem yaradır. Onlar üçün də bunu çox az miqdarda, təxminən stəkanın 1/4 qədər qəbul eləyəndə yenə də elə də bir böyük əhmiyyət, yəni zərər vermir. Əslində qalanda xeyir verir. Kartof şirəsinin əhmiyyəti ondan ibarətdir ki, mədə divarını, demək, seliqli qışanı örtür, turşuluğu azaldır və qida rejiminə yaxşı kömək eləyir. Bundan başqa yazırsınız ki, salam yoldaşım da demək, sonsuzluqla bağlı sperma faizi aşağıdır, nə edə bilərik? Birinci növbədə həkimlərə müraciət eləmək lazımdır. Mən güman edirəm ki, burada androloqun da, sonra burada digər uroloqlarında fəaliyyəti ola bilər. Yəni, belə bir həkimlərə müraciət eləmək lazımdır. Qaldı ki, Herbaflora şirkətində bir neçə məhsul var ki, bu yaxınlarda ithal olunan məhsullardan, onlardan biri də elə keçi buynuzudur. İstəyirəm onun haqqında deyəm ki, keçi buynuzu belə işlərdə ən yaxşı vasitələrdən biridir. İdxal olunur və fitoklublara müraciət eləsəz, bu bitkinin meyvələrini əldə edə bilərsiniz. Qaldı ki, yenə də xatırladıram ki, hər halda həkimə müraciət eləmək lazımdır. Əlavəniz varsa, buyuruz, Nur həkim. Yəni, marifləndirmə cəhətdən deyərdim ki, sonsuzluqla bağlı, daha çox kişi sonsuzluğuna əlaqədar, bir çox xəstəliklərin müzakirəsinə əlaqədar sayt deyəcəm ki, yəni buna müraciət eləyib maraqlana bilərlər. androloq.ws və ya uroloq.az. Yəni tam istədikləri məlumatları verə bilərlər. Həmçinin orada spermoqramman göstəricilərini deyərlər. Ona da uyğun, müraciətə uyğun olaraq onların müalicəsi və müayinəsi həyata keçiriləcək. Amma bir şey yaddan çıxarmaq lazım deyir ki, sadəcə olaraq tamaşaçılarımızda belə bir xüsusiyyət yaranıb son zamanlar. Televiziyalarda, bir çox televiziyalarda, yəni hətta xarici televiziyalarda belə, həkim verilişləri, yəni müalicəvi verilişlər çoxalıb. Və bu çoxalma ilə bağlı müxtəlif yerlərə baxıb da o dəqiqə özlərinə tətbiq eləmək istəyirlər. Hətta diaqnoz qoyulmadan hər şeyi tətbiq eləmək istəyirlər. Məsələn, o gün biri də zəng eləmişdi efirimizə, gördünüz ki, Türkiyədən filan dərmanı dedilər, mən də bunu tətbiq eləyirəm, amma xeyri olmadı və yaxud da xeyri oldu. Belə işləri görmək lazım deyil, ən azı ona görə ki, siz həkim deyilsinizsə və müayinə olunmamısınızsa, etdiyiniz işdən ən azı zərər görməsəz də xeyir də görməyəcəksiniz, çünki nəticəsi olmayacaq. Belə ki,
Bir işi başlamaq üçün əvvəl 100 ölçü bir böç, biç gözəl atalar misalımız var. Bundan istifadə eləmək lazımdır. Yəni 100 ölçü bir biçəndə həqiqətən də həmən işdən fayda olur və həmən faydalı işdən də siz də yəni faydalanmaq istəyirsinizsə, o zaman mütləq həkimlərə müraciət edin. Belə, kartof şirəsinə əlavə var idi. Buyurun, yəni, buyurun. Kartofu bilirik ki, bizim həm də elə qidamızın əsas tərkib hissəsini edir, tərkib hissəsidir. Buna da səbəb onun çox zəngin tərkib olması ilə əlaqədardır. Kartofda demək zülallar var, 3 triadanın 3-ü də var, karbohidratlar, yağlar, zülallar var. Bir də kartofda əsas demək amin turşular, əvəz olmaz amin turşular var ki, bəzən görürsünüz ki, zülalın yəni qəbulu məhdud xarakter daşıyanda, xüsusən böyrək xəstələrində onlara pəhriz təyin etdikdə, məsələn, kartofla bunu gündəlik zülala olan tələbatı əvəz etmək olar. Onun tərkibindəki olan amin turşulara görə. Kartofda həm də 11-ə qədər vitaminlər vardır, bir də mikroelementlər vardır, həddən artıq çoxdur və faizi də çoxdur. Yəni, gündəlik, məsələn, 100 qram kartof yedikdə gündəlik vitamin isə tələbatı ödənilir. 500 mg orada vitamin bədənə daxil olur. Bu, bizim gündəlik tələbatı ödəyir. Bir də onun tərkibində olan dəmir də çoxdur, kalium xüsusilə çoxdur. 750 mg kalium vardır ki, bizdə gündəlik tələbat onun 3-də 1-idir. Haradasa 250 mg-a qədər kalium bəs edir. Yəni, bu da xüsusən də onun qabığında. Amma nəzərə almaq lazımdır ki, kartofdan istifadə etdikdə bir nitritlərin olması nəzərə almaq lazımdır. Bəzən olur ki, həddən artıq nitritlər verdikdə, onda kartofun dərisində o büzüşmələr olur. Kələkötürlük olur, elə kartoflardan az istifadə edilsin. Bir də kartofda salarin adlanan maddə vardır ki, alkaloid vardır ki, bu da zəhərlidir. Yəni, bundan da ehtiyatlı olsunlar. Bəzən kartoflar göyərir, elə kartofu istifadə etməsələr daha yaxşıdır. Bir də kartof cücərəndə, həmin cücərtlərdə də salarin adlanan maddələr əmələ gəlir. Yəni, bundan istifadə etməsinlər. Amma o cücərtinin də, demək, tibbi yəni, faydası vardır. Biz ondan demişik hətlər o cücərtlərini. Bəli, o cücərtini də məsələn spirtə qoyub, ondan elə gözün görmə qabiliyyətini artırılmasında çox gözəl istifadə olunur. Həmin o çiyin əzələlərinin ağrılarında. Ağrılarında, sonra şiş xəstəliklərində bədənə daxil etdikdə istifadə olunur. Qaldı ki, onun tərkibində, yəni onun əks təsirləri də ola bilər. Şəkərli diabetdə onu istifadə etdikdə yaxşı olar ki, həm əvvəlcədən suda qoymaq lazımdır, biraz nişastası geçsin. Bir də qəbul etdikdə dibinə çökən nişastanı yaxşı olar ki, içməsinlər. Qalan hamıya onlar bir də qəbizlik verir, yəni bunu da nəzər alsınlar. Yəni qəbizliyi olan adamlar da qəbul edir. Məsələn, özdə onu çox yaxşı xatırlatdı Zulduz xanım ki, ümumiyyətlə kartofu istifadə eləyəndə, xüsusən də lab evdar qadınlar da, bir 2 saat qabaqcadan kartofu soyub suya qoyanda orada olan nişastanın miqdarı xeyli azalmış olur. Yəni suda qalanda, axar suda isə daha yaxşı olur bu. Bunu nəzərə alaraq kartofu eləyir. Dəridə şişlərin solmasına qəşəng kömək eləyir. Bəli, təptimələr şəklində. Kartofu çiğ şəklində, məsələn, onu pomidorla qarışdırıb, müəyyən bərkimələrin, şişlərin üzərinə qoyanda sorucu xüsusiyyəti var. Amma isti halda isə bişmiş kartofu da qoymaq, bu radikulitdə, sinir ağrılarında çox qəşəng kömək eləyir. Yanıqların özündə çox gözəl çiğ halda kartofun özünü təptimə, hətta xırda suluqlar varsa onun üstündə elə kartofu və yaxud da bəzən görürsünüz ki, göz şuadan əziyyət çəkir, məsələn, qaynaqçılarda belə şeylər olur və yaxud da qaynağa baxanda göz ağrılarına, o zaman kartofun özünün adıca bir dilimini kəsib, hər iki gözə qoyub arxası üstə uzanmaq, bu çox böyük fayda verir. Bütün ağrıları çəkir, sorur o ağrıları, sonra o bıcıqlanmaları, o qaraları təmizləyir, orada kapilərlərin işini tənzimləyir. Yəni, bu mənada kartof çox əvəzsiz bir məhsuldur, amma yenə də deyirəm, onun da çox istifadə eləmək lazım deyil, sadəcə olaraq. Məsələn, bağırsaqların belə yorğun bağırsaq deyirlər, təmbəl bağırsaq deyirlər, bağırsaqların o disfunksiyasında da belə şeylərdə kartofdan bir qədər az istifadə eləmək lazımdır. Nişastası daha da onu bir qədər sizdimişkən həm qəbizləşdirir, həm də bir balaca piylənməyə səbəb olur deyibən, onu da nəzərə almaq lazımdır. Təsadüfü deyil ki, Avropa ölkələrində, indi fəst foodları demirəm, kartofdan demək olar ki, minimal istifadə eləməyə çalışırlar. Bir də bəzən çox deyilir ki, yumurtalıqlar ümumiyyətlə kistallarda yaxşı kömək edir. Amma nəzərə alsınlar ki, o kistalların sorulmasına yaxşı kömək edir. Yəni, miomaların, düyünlərin. Amma bu o demək deyil ki, kartof şirəsini bütün şiş xəstəliklərində istifadə etmək olar. Yox. Yəni, kartof şirəsi necə ki, vitaminlə zəngindir, kartof şirəsi ki, mikrosirkulyasiyanı artırır, qan dövranı bərpa edir. Qidalandırıcı xüsusiyyəti də var. Ona görə biraz ehtiyatı olmaq lazımdır başqa şiş xəstəliklərində. Təşəkkür edirəm. Çox sağ olun.
telefonumuzu kabul edelim. Alo. Alo, salam fikir etmeliyim. Aleykümselam xanım. Hər birinizi salamlayıram. Biz de sizi salamlayırıq. Size bir sual vermek istedim. Migrenle əlaqədar baş ağrıları var. Ve bu ne kadar diagnostika edilir, analiz olunur. Ama diagnoz koyulub ki migrendir, ama müalicə olunur. Migren əlamətləri var, migren əlamətləri var. Var. Ama müalicə olunmuşuz, yani bir bundan sadece olarak yoksa bize müraciət. Yok, müalicə olmuştu ama ümumiyyətlə bilirsiniz necə migrendi dili qatlanıb özündən gedir de bayılmalar olur. Bir neçə dəfə olubdu. Mən xahiş edərdim ki bu çare verilişindən Elnur həkim, özür istəyirəm bir dəqiqə. Elnur həkim, sualınız var. Çünki migrenlə bağlı dedi ki, beynin ensefagraması olunubmu? Bəli. Ona olmuşdu, heç nə çıxmayıbdı. Təmin çıxıbdı beyindən. Ama migren tutmalar zamanı bayılmalar olur. Hə, 3-4 dəfə olubdu təkrarən. Çox xahiş edirdim. Yaşını soruşurlar həkimlər. Neçə yaşı var? 23 yaşı var. 23 yaşı var. Qadındır, kişidir. Qadındır. Aile hayatı qurandan sonra daha doğrusu olubdu. Belə bir şey başladı. Bir aydan sonra olubdu. Aile hayatı qurduqdan sonra. Oldu hanım. Buyursun. Yəni, migren xəstəliyi artıq diagnozu qoyulubsa, biz migren barədə məlumat verək ki, migren xəstəliyi müalicə olunmur deyirlər. Yəni nevropatoloji sahədə belə bir termini müalicə olunmur sahəsində deyirlər. Amma ki migren xəstəliyində serotoninin miqdarının dəyişməsinə nəzər yetirsək, yəni serotonini artıran vasitələrə deyirlər xoşbəxtlik hormonunu artıran vasitələr. Necə ki şokolad yeyəndə insanın keyf əhvalı daha yaxşı olur və yaxud da ki ağartı məhsullarından hazırlanmış müəyyən vasitələr yedikdə keyfi daha yaxşı olur. Yəni serotonin miqdarını artıran məhsullardan biraz uzaq durmaq lazımdır. Makaronu misal çəkmək olar, pendiri misal çəkmək olar. O cədvəl və migren haqqında xalq tələbatı üsullarıdır. Migren haqqında məlumatı Herbaflora saytında oxuya bilərlər. www.herbatreflora.com saytı. Bu saytda girib məqalələr bölməsində migren xəstəliyi haqqında geniş oxuya bilərsiniz. Amma ki o ki qaldı dilin qatlanması və bu bayılmaları gətirib çıxartmaqsa, bu bir neçə müddət müşahidə altında olmalıdır. Çünki dəqiq diaqnozu tək migrenlə əlaqələndirir. Epilepsiya da ola bilər. Amma ensefagramma olunub, əgər ensefagramma olunubsa, orada dalğalara görə müəyyən diaqnoz qoyulmubsa, demək epilepsiyadan uzaqlaşırıq. Bir də ki epilepsiya belə deyək, epilepsiyanın 4 mərhələsi var növündən asılı olaraq. Bir də var ki epilepsi önü mərhələ. O daha çox uşaqlarda olur. İndi yeniyetmə dövrünü nəzərə alsaq və ailə qurmağı nəzərə alsaq biraz sinir yüklənməsin, sinir yüklənməsinə də yönəltmək lazımdır. Bu sinir yüklənməsini aradan qaldırmaq lazımdır ilk növbədə və belə demək olar ki migren tutmalarının özünün belə gətirib həmin sinir yüklənmələrini daha da aktiv şəkildə artıra bilər. Ona görə məsləhət görürlər ki bu migren tutmaları dövründə bir ay müddətində Herbaflor şirkətində istehsal olunan serebratiya çayı var ki həm beyin qan dövranı yaxşılaşdırır, həm sinir sistemini daimi fiziki yüklənmələrdən, zehni yorğunluqdan qurtarır, aradan götürür bunları. Və bununla yanaşı olaraq serebratiya çayı içməklə yanaşı dediyimiz pəhrizə əməl etmək nevropatoloqa ən azı 2 aydan bir müraciət eləmək lazımdır. Və yenə məsləhət görürlər ki nevropatoloqun təbii ki yönəltməsindən əlaqədar olaraq ensefagramma olunsun. Digər cəhətdən də onu qeyd eləyərdim ki, əgər tam diaqnoz qoyulmayana qədər yaxşı olar ki, beynin KTS-i, kompüter tomografiya müayinəsi olunsun. Təşəkkür edirəm Elnur həkim. Hələ mən xanımın dediyindən belə nəticə çıxarmıram ki, tam diaqnoz qoyulub. Çünki bilirsiniz ki, əslində qalanda bu tomografiya olunmayana qədər bir çox tomografiyaların üzündə belə düzgün hələlik diaqnoz qoyulmaya bilər. Yəni belə bir texnika o demək deyil ki, hələ həmən şeyi tam dəqiqliyi ilə diaqnoz qoyublar. Buyuruz Ulduz xanım. Yəni migren də yəni etiologiyası tam məlum olmayan xəstəliklər sırasındandır. Sadəcə o deyilir ki, angioneuroz, yəni damarların nevrozudur. Yəni belə bir qənaətə gəlinibdir. Səbəbi də tam məlum deyil. Ona görə fikir vermək lazımdır. Belə xəstələr nəyə əsas demək, sakitləşdirici, sedativ vasitələrdən istifadə etməlidir. Qan dövranı bərpa edən və bir də spazmı götürən müalicələrdən, vasitələrdən istifadə etməlidir. Mən sözsüz ki, fitoterapiya nəzərdə tuturam. Məsələn, elə bizə burada mütləq qadının kişi olması, qadın olması da demək vacibdir. Bir də onun yaşında. Çünki o migrenin də demək başlanmasına təkan verən amillər vardır ki, müəyyən o amilləri də götürmək, səbəb olan amilləri də götürmək lazımdır. Buna 22 yaşı var. Mən ona məsləhət görərdim ki, böyürtkənin köklərini uzun müddət qəbul etsin. Ümumiyyətlə, böyürtkənin kökləri, yəni xüsusən qadınlara daha çox demək
yaxındır, yəni onun tərkibi. Onu istifadə etdikdə ümumiyyətlə qadın nevrozlarını çox götürür. Yəni istər klimakterik dövrdə, istər indi ailə həyatı qurub, nəsə onda görünür ki, nəsə bir hormonal dəyişikliklər də baş verib. Bəlkə də bu var idi, indi bir təkan olub nəsə. Yəni onları götürür. Ona görə məsləhət görərdim ki, böyürkənin köklərini, yəni ziyansızdır, narahat olmasın, uzun müddət dəmləsin, içsin. Və bundan əlavə kiçik bir yığım da deyərdim ki, elə bu nevrozlar üçündür, angion nevrozlar üçündür. Novruz çiçəyi, demək, çiçəklərini götürür bir xörək qaşığı, Veronika bulaq otu bir xörək qaşığı, bir də dam otu bir xörək qaşığı götürür, yarım litr suda çay kimi dəmlər, gündə 3 dəfə daxilə qəbul edir. Bunu müəyyən fasilələrlə, yəni 20 gün qəbul edir, 10 gün fasilə, yenə 20 gün qəbul edir, 10 gün fasilə və böyürkən köklərində davamlı qəbul etsin. Təşəkkür edirəm. Bir də belə bir kiçik məsləhət verərdim ki, əgər mədə xəstəliyi, yəni kəskin mədə xəstəliyi ya belə bir problemi yoxdursa, o zaman yaxşı olardı ki, hər gün çiğ soğandan istifadə eləsin. Hətta mümkünsə çiğ soğanın şirəsindən belə istifadə eləyə bilər. Yəni miqren xəstəliyindədir, beyin qan dövranı pozğunluqlarındadır. Çiğ soğanın şirəsi çox əvəzsiz bir müalicə vasitəsidir. Bundan istifadə eləsinlər. Buyurun Elnur. Bir də onu qeyd eləmək istəyərdim ki, tam diaqnoz qoyulmayıb deyə biz bütün metodları deyəcəyik, amma onların hamısının tətbiq eləmək də elə də vacib görülmür. Tam diagnoz qoyulandan sonra daha yaxşı olardı. Çünki nə miqren, nə də epilepsiyonu bir mərhələdir demək olmaz. Yaxşı olar ki, elə MRT olunsun, yəni magnet rezonans tomografiya. O xəstəlik bəzən gənc xanımlarda olan bir xəstəlikdir ki, multipl sklerozun adını demək istəyirəm. Yəni multipl sklerozu özü də internetdə baxa bilərsiniz. Ona deyirlər dağınıq skleroz. Yəni bu xəstəliyin də etiologiyası çox fərqli şəkildə olur. Miyelinizasiya, demiyelinizasiya xəstəliyi gedir ki, nevropatolog yəni yenə yaxşı mütəxəssisə müraciət etsin və o diaqnozda qoyan ancaq maqnet rezonans tomografiyadır. Yəni yaxşı olar ki, müraciət olunsun və tam diaqnozdan sonra biz deyənlərə də əməl eləsin. Təşəkkür edirəm Elnur həkim. Bu arada biz reklamlar ayrılırıq. Qısa fasilədən sonra bir yerdə olacağıq. Çare efirdədir. Bu say Baxsel'dən gəlir. Sayın nəticəsini reklamlardan sonra biləcəksiniz.